getdi bu bayramı orada keçirtdi yoldaşı ilə, qızı ilə. Bu dövlət üçün bilirsiniz nə deməkdir? Bu dövlət üçün bizim dövlətin daha möhkəm olmasını bizə çatdıran bir vüqarlı bir şeydir. Şuşanı dillər əzbəri edən Cıdır düzündə bu Novruz elə bir tonqal qalandı ki, nə istisi azalmır, nə də işığı. Əksinə, hər bu kadrlar görəndə təkrar-təkrar sevinir, bütün bunların yox olmadığına şükür edirik. Bunun nə demək olduğunu hələ uzun illər dərk edək də daha da qürurlanacaq. Heç kimin getmədiyi yerdə getdi, orada bayramı keçdi, o böyükdür. Bundan yüksək nə danışmaq olar? Ən yüksək nailiyyətdir bu. Çox gözəl təsir elədi ki, biz azad olan torpaqdan prezident bizi təbrik elədi bu il. İnanıram ki, gələcəyimiz çox parlaq olacaq. Çox duyğulandıq, çox sevindik ki, bizim torpaqlarımız cənab prezidentin sayəsində və əlbəttə ki, bizim zabitlərimizin, Azərbaycanın mərd oğulları, igid oğlanları, əskərlərimizin sayəsində Allah onlara qəni-qəni rəhmət eləsin rəhmətə gedənləri. Şəhidlər ölmür. Şəhidlər daim yaşayır. Ali Baş Komandamıza minnətdarlığımı bildirirəm. Cənab Prezidentimizə var olsun. Ailəsini təbrik edirəm. Hörmətli Mehriban xanımı təbrik edirəm bütün ailəni.